Martinik içində jurnalistlər, ictimai və siyasi xadimlər, Monitor jurnalının redaktoru 15 il əvvəl evinin girəcəyini diqqətdə yetirmiş Elmar Hüseynovun anım mərasimini keçiriblər. Tədbirə toplaşanlar Elmarın məzarına qırmızı qərənfillər qoyublar. Müsavat partiyasının rəhbəri Arif Hacılı bildirib ki, Elmarın qətli təkcə jurnalistikaya yox, bütün cəmiyyətə qarşı məqsəd yönlü zərbə oldu. Qatilləri azadlıqda gəzməkdədir. Elmar Hüseynov qətli yetirilərkən biz həbsxanadaydıq və İlham Əliyevin ilk bəyanatı ondan ibarət olmuşdu ki, çox qısa müddətdə Elmar Hüseynovun qatilləri tapılacaq və onlar cəzalandırılacaq. Amma üzərindən 15 il keçib. Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər deyib ki, hakimiyyət bu cinayətin üstünü aça bilmir, həm də açmaq istəmir, çünki onda birbaşa iştirakı var. Elmarın qatillərinin tapıb qanun qarşısında cavab verməməsi bizim o zamandan deməyə başladığımız bir fikir də təsdiq elədi ki, bu qətlin arxasında dayanan hakimiyyətdir, Əliyev rejimidir. Bu rejimdir bu, Elmarı qətlə yetirən. Və təbii ki, qatillərin özlərinin özünü ifşa eləyəcəyini gözləmək sadələhli olardı. Elmarın yazdığı problemlər həll olundu mu? Həll olunmadı. Elmarın tənqid elədiyi insanlar vəzifədən getdilərmi? Getmədilər. Cəzalandılar mı? Cəzalandırmadılar. Elmar azad mətbuat istəyirdi. Azad mətbuat oldu mu? Olmadı. Əksinə, Azərbaycan hökuməti qəzetləri bağladı, jurnalistləri həbs elədi. Və bugün Azərbaycanda media adına, müstəqil cəsarətli media adına heç nəyə göstərmək mümkün deyil. Turan Agentliyinin direktoru Mehman Əliyev hakimiyyəti Elmar Hüseynovun qətli ilə bağlı yeni istintaq aparmağa çağırıb. Yəni çağıraq ki, hakimiyyəti ki, yeni istintaq başlasın. Yeni istintaqın vaxtıdır. O istintaqa biz inanmırıq. O nəticələr və s. cəmiyyətə təqdim olunan biz onları qəbul eləmirik və hesab edirik ki, yeni istintaq başlamalıdır. Məncə, yeni istintaq başlasa, çox şeylər açılacaq və ümumiyyətlə bu qətlin üstü açılacaq. Elmar Hüseynov yaşadığı evin pilləkənlərində 7 tapança ilə öldürülüb. İstintaqa cəlb olmuş Türkiyəli müstəndiklər qətlin üstünün açıldığını bildiriblər. Lakin onlar ölkədən çıxarılıblar. Hakimiyyət bildirib ki, qətli Gürcüstandan olan etnik azərbaycanlılar Tahir Xobanov və Teymuraz Əliyev törədiblər. Azərbaycan hakimiyyəti bildirir ki, həmin şəxslər Interpol tərəfindən axtarışa verilib. Lakin Gürcüstan hakimiyyəti bunu təkzib edib. Əslində iş dayandırılıb və heç kim həmin şəxsləri axtarmayıb. Sabahlarda gözləri.